Salam, hər vaxtınız xeyirli olsun, dəyərli tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı siyasi ekspert Nəsimi Məmmədlidir. Nəsimi bəylə ölkə gündəmini müzakirə edəcəyik. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Nəsim bəy, xoş gəlmiş. Sağ olun, təşəkkür edirəm. Nəsim bəy, ilk sualım 8 oktyabr piketi ilə bağlıdır. Yenə də həbslər oldu, amma piketdə diqqət çəkən məqamlardan biri oldu ki, heç bir partiya üzvü olmayan insanlar belə gəlib öz problemlərini, məmur öz başlanğıqlarından çəkdiyi əziyyətləri dilə gətirirdilər. Sizcə bu get-gedə artan partiya üzvü olmayan şəxslərin gəlib orada öz sözlərini deməsi sosial problemlərdəndir, yoxsa artıq məmur öz başlanğığını insanlar həzm edə bilmir? Çox maraqlı, əlbəttə, sualdır. Dediyiniz faktlar doğrudan da cəmiyyətdə hər kəsin diqqətini çəkdi. Həm piketin iştirakçıları, həm də piketə kənardan müşahidə edən insanlar özlərinin davranışı ilə, özlərinin səsləndirdiyi şuarla, oradakı aktiv iştirakı ilə əslində cəmiyyətdəki real durumu bu və digər şəkildə göstərməyə çalışdılar. Doğrudan da Azərbaycan cəmiyyətində bilirsiniz, çox ciddi bir hüquq böhranı var. İnsanların hüquqları hər addım başı pozulur. Bu təkcə siyasi sferada deyil. Bu eyni zamanda hər bir sadə vətəndaşın məhkəmə orqanlarında, hüquq mühafizə orqanlarında, ayrı-ayrı dövlət qurumlarında mütəmadi üzləşdiyi bir problemdir. Bu, mən deyərdim ki, uzun müddət davam edirdi, amma insanlar buna müəyyən qədər dözürdülər. Bu dözmənin də səbəbi bu idi ki, sosial-iqtisadi baxımdan əhalinin vəziyyəti indiki qədər ağırlaşmamışdı. Bilirsiniz ki, bu 2015-ci ildən sonra xüsusilə bu ağırlaşaraq bu mərhələ gəlir. Düzdür, hökumət müəyyən addımlar atır ki, bunu nisbətən azaltsın, yumuşaltsın bu vəziyyəti. Ancaq reallıq bundan ibarətdir ki, bu vəziyyət getdikcə aşağıya doğru tənəzzül etməkdədir. Yer gəlmişkən mən özüm bir iki həftə bundan öncə haradasa iki həftəlik regionlarda idim. Orada real vəziyyəti, konkret olaraq əhalinin yaşaması, yoxsulluq səviyyəsi, məşğulluq səviyyəsi, iştirakçılığı. Bununla bağlı çox maraqlı tədqiqatlar, maraqlı monitorinqlər, müşahidələr aparmışam. Və doğrudan da əhali hazırda sosial-iqtisadi baxımdan da olduqca deyərdim ki, çətin bir yaşamaq məcburiyyətində qalıb. Və bunlar üst-üstə gəlir. Burada əlbəttə, bir tərəfdən hüquq pozuntularının artması, bunun davam etməsi, digər tərəfdən insanların yaşaması, sosial çətinliklər, eyni zamanda məmur özbaşınalığı da bunun üzərinə gəlir və bu getdikcə insanlar arasında narazılığı dərinləşdirir. Bilirsiniz, bu cəmiyyətlərdə yığılan enerji, yığılan narazılığı əgər insanlar kütləvi şəkildə haradasa ifadə etmirsə, çıxarmırsa və ya bu problemlər həll edilmirsə, bu, heç bir halda üstü örtürülərək qala bilməz. Məsələn, təsəvvür edək ki, bir evdəki zibili mütəmadi olaraq palazın altına süpürüb yığmağa bənziyir. Yəni, bu bir gün onsuz da orada varsa, bu evdə o çıxacaqdır, yəni o toz da, o zibil də. Və Azərbaycan cəmiyyətində bugün çox təəssüflər olsun ki, böyük gərginlik var və bu gərginlik getdikcə artmaq üzrədir. Mən o mitingdə də, daha doğrusu o piketdə də müşahidə etdim. Düzdür, orada əvvəlkilərdən fərqli olaraq biraz hiss olunurdu ki, polis daha peşəkar davranmağa çalışır. Biraz yumuşaq idi, bəli, əvvəlkilərə baxan. Nisbətən, əvvəlki illərdən, çünki bilirsiniz, ölkədə həm də beynəlxalq aləmdə Azərbaycan polisinin imici kifayət qədər zədələnibdir. O, vətəndaşa qarşı ən agresiv olan, ən qəddar davranışları ilə diqqət çəkən bir qurum təsiri bağışlayır, obrazındadır. Mən hiss etdim ki, bu son piketdə qismən bu istiqamətdə sanki bir cəhdlər var ki, bu imic ortadan qaldırılsın. Ona görə hesab edirəm ki, bu aksiya əslində uğurlu aksiyaydı. Cəmiyyətin real narazılığın, real vəziyyətin hər kəsin görməsi baxımından. O ki, qaldı ümumiyyətlə,
tədbirin özünə, sərbəst toplaşma azadlığı ilə bağlı da ölkədə bilirsiniz ki, bir problem var. Xüsusilə bu problemi daha çox qabarıq şəkildə müxalifət təşkilatları öz üzərində hiss edir. Çünki müxalifət təşkilatlarının faktiki olaraq başqa bir müstəvisi yoxdur. Ona görə də bu aksiyada vətəndaş fəallığı da, ona müşahidə edənlər də, piketin özünün iştirakçılarının da yanaşması onu göstərdi ki, yığılan ciddi bir enerji var. Nəsim bəy, yeni miting elan olundu 19 oktyabrda və onun ardınca Azərbaycan Xalq Hərəkatı da miting elanı verdi. Ümumiyyətlə, bu tip mitinglərin səmərəsi indiki zamanı nəzərə alsaq, hansı səmərəsi ola bilər? Bilirsiniz, mitinglər siyasi vasitədə ən ciddi alətlərdən biridir. Bu istər azad demokratik ölkələr üçün, istər qismən azad ölkələr üçün, istər də tamamilə qapalı olan qeyri-azad ölkələr üçün bu baş verirsə əgər, təbii ki, qanunvericiliyə müvafiq şəkildə baş verməsi normal siyasi proseslərə gətirib çıxarır. Amma burada qanunvericilikdən kənar baş verəndə bu hətta dağıdıcı inqilablara qədər gedib çıxa bilir. Biz Ərəb coğrafiyasında bunun şahidi olduq. Məsələn, Ukraynada, Gürcüstanda, Ermənistanda baş vermiş etiraz aksiyaları qanuna müvafiq şəkildə dinç proses kimi getdiyinə görə, hökumətlər də ona kəskin müdaxilə etmədiyinə görə, mövcud hakimiyyətlər, oradakı proseslər yumuşaq şəkildə getdi. Amma, baxın, Ərəb coğrafiyasında insanların üzərində dəvələrlə hücuma keçdilər, itlərlə hücuma keçdilər, silahlı hücum etdilər, çoxsaylı insanların ölümü ilə nəticələndi. Bugün də Ərəb coğrafiyasında sabitlik yoxdur və o rejimlər də yoxdur. Yəni, faktiki olaraq bu tip aksiyalarda həm müxalifətin, həm də dövlətin, dövləti təmsil edən hakimiyyətin üzərinə müəyyən yük düşür, müəyyən məsuliyyət düşür. Və indi Azərbaycan cəmiyyətində bayaq qeyd etdik, böyük bir gərginlik var. İnsanlarda bu gərginlik nədən ibarətdir? Baxın, hakimiyyət faktiki olaraq normal ölkədə seçki keçirmir. Bunu bütün beynəlxalq hesabatları açıb incələyək. Xüsusilə də son illər nə parlament seçkiləri, nə ölkədə prezident seçkiləri əhalinin belə deyək də, o iradəsini ifadə etmir. Eyni zamanda beynəlxalq konvensiyalarla, qanunlarla təsbit olunmuş hüquqlar da atılır bir kənara. Deməli, ölkədə seçki yoxdur. Hakimiyyətin yanaşması bundan ibarətdir ki, mən belə bir seçki keçirəcəm. Xoşun gəlir, gəl iştirak et. Xoşun gəlmir, iştirak etmə. Mən bundan kənara çıxası deyiləm. İkinci variant, məsələn, sərbəst toplaşma azadlığıdır ki, insanlar toplaşsın, etiraz etsin, öz fikrin hökumətə çatdırsın, cəmiyyətdən dəstək alsın. Burada da son günlərə qədər hökumət bir məhdudiyyət yaradıb. Deyir, mən sizə sərbəst toplaşmağa da imkan verməyəcəm. Güc mənimdir, mənim əlimdədir. Mən bu hüququ sizə tanımaq niyyətində deyiləm. Hansı ki, bu Konstitusiyanın 49-cu maddəsində təsbit olunub, Avropa İnsan Hüquqları Konvensiyasında, hansı ki, Azərbaycan üzərinə öhdəlik götürüb bununla bağlı. Və bunlar faktiki olaraq elə bir situasiya yaradıbdır ki, yaxşı, bəs bu narazı insanlar, bu etiraz etmək istəyən insanlar, mövcud durumundan məmnun olmayan insanlar nə etsin? Seçki ilə dəyişmək yolunu bağlamsan, etiraz etmək üçün də imkan vermirsən. Problemlər də həll olunmur. Problemlər də həll edilmir. Yəni, heç olmasa problemlər həll edilsə, bu gərginlik bu qədər olmaz. Mən sizə bir məsələ deyim. Mən bunu bilirsiniz ki, çox dərin monitoringini aparan şəxslərdənəm. Bu barədə analizlər aparırız. Bilirsiniz, Azərbaycan cəmiyyətində 3 il, 5 il bundan öncə yaranmış gərginlikdən hakimiyyət yararlanırdı. Ona sərf eləyirdi. Amma indi yaranmış gərginlik hakimiyyətin zərərini işləyir. Olduqca hakimiyyəti təhlükəli duruma gətirib çıxara bilər. Ona görə hakimiyyət bugün maraqlı olmamalıdır gərginliyin artmasında. Əksinə, o cəmiyyəti yumuşatmaq, cəmiyyətdə yayılmaya nail olmalıdır. Bilirsiniz, əhali iki halda proseslərdə qanun uyğun iştirak edir də, biri məşğulluqla bağlıdır, biri iştirakçılıqla bağlıdır. Məşğulluq sosial vəziyyətin yaxşılaşmasına gətirib çıxarır. İştirakçılıq ictimai-siyasi sabitliklə bağlı, onun iştirakçılığı ilə bağlı məsələlərini zamlayır. İndi təsəvvür edin ki, Azərbaycanda mən yenə deyirəm, regionlarda bunun birbaşa şahidi olur. Məşğul adlandırılan əhali, məşğulluq kateqoriyasına daxil edilən cəmiyyətdəki insanlar ki, var, yəni, gerçək mənada nəinki məşğuldur?
Yəni belə baxdıqda məsələn tələbəni də məşğul əhali kimi biz ifadə edirik də, indi qanunvericilik bunu bu şəkildə ifadə edir. Pensiya alanı da bu və ya digər şəkildə. Yəni Azərbaycan cəmiyyətində faktiki olaraq əhalinin çox böyük bir əksəriyyəti gözlə görüləcək qədər əhali məşğul ola bilmir. Məşğul olacağı sahə yoxdur. Yəni bu gərginlik yığılır, bu ailədə gərginliyə səbəb olur, cəmiyyətdə gərginliyə səbəb olur. İkincisi isə iştirakçılıqla bağlıdır. Yəni dediyim kimi, nə seçkidə iştirak edib nəticə almaq imkanları var cəmiyyətin, nə məsələn kütləvi aksiyalarda, mitinglərdə, hansısa küçə yürüyüşlərində, piketlərdə və bu isə dediyim kimi gərginliyi artırır. Gərginliyin artması isə zaman-zaman hakimiyyət üçün mən bunu buradan qeyd etməyə vacib hesab edirəm ki, sürprizlər yaşada bilər. Müsabiqatın seçkilərinə toxunaq. Canlı yayında keçirilən bu seçkilərin seçkilərə qədər də və sonra da belə bir fikir səslənirdi ki, Arif Hacılının başqan seçilməyinin səbəbkarı İsa Qəmbərin ona verdiyi dəstəkdir. Ümumiyyətlə, o seçki prosesinə və bu fikrə sizin münasibətiniz? Açığı mən də Müsavat Partiyasının keçirdiyi qurultayı izlədim, canlı da izlədim, həm də o prosesə qədər də izlədim. Bu qurultaya cəmiyyətdə böyük maraq oldu. Bu marağı daha çox ifadə olundu harda? Sosial şəbəkələrdə, sosial media üzərindən o diskussiyaları izlədik. Xüsusilə 92-93-cü ildə eyni hakimiyyətdə təmsil olunmuş siyasi təşkilatların bu qurultaya çox ciddi maraqla yanaşmasını müşahidə etdik. Daha çox onlar tərəfindən mən deyərdim ki, gündəmə gətirildi, bununla bağlı müzakirələr aparıldı. Sonra faktiki olaraq bilirsiniz, bu cəmiyyətdə bir dəyişiklik istəyən, amma bunu yalnız müxalifətin birliyi ilə təsəvvür edən bir cəmiyyə var, bir qrup insanlar var ki, təsəvvür edirlər ki, müxalifət birləşsə ölkədə dəyişiklik etmək mümkün olar. Çünki özləri birbaşa o prosesdə iştirak edib, əlini daşın altına qoymaq istəmir. Bilirsiniz, bu biraz başqa mövzudur. Əslində, bilirsiniz, cəmiyyətdə dəyişiklik mən nə etməliyəm sualına düzgün cavab tapmadan keçir. Başqaları nə etməlidən yox. Yəni, başqaları birləşsin, məni xilas etsin düşüncəsi. Bu, bizim uzun müddət avtoritar bir cəmiyyətdə yaşamağımızın nəticəsidir. Bunu mən bir haşiyə çıxaraq qeyd edirəm. Faktiki olaraq belə bir fikir var idi insanlarda ki, əgər müsavatın başqanı dəyişərsə, bu müxalifətin daha sıx inteqrasiyası ilə nəticələnə bilər, birliyi ilə nəticələnə bilər. Hətta ola bilər ki, məsələn, Milli Şura bugün bu format olaraq bəlkə tarixə qovuşar, yeni bir müsavatın və xalq cəbhəsinin iştirakı ilə yeni bir format imi yaranar. Bu tip fikirlər Tofiq Yaqublunun simasında belə bir ehtimallar var idi. Üçüncü maraq yaradan məsələ namizədlərin özünün şəxsiyyəti ilə bağlı idi. Namizədlərin üçü də etiraf edək ki, Azərbaycan cəmiyyətində kifayət qədər tanınan, müxalif imici olan, məsələn, götürək elə Arif Hacılını, istər dövlət orqanlarındakı çalışması ilə bağlı müstəqillik dönəmlərindəki fəaliyyəti, onun əldə edilməsindəki rolu, götürək Tofiq Yaqublunu çox kifayət qədər prinsipial siyasi mövqe ifadə edir mütəmadi olaraq, götürək Yadigar Sadıqlığını, eyni zamanda prinsipial müxalif mövqeyi var. Hər üçü uzun müddətli siyasi məhbus həyatı yaşamış insanlardılar. Və bunların şəxsiyyəti də əlbəttə ki, maraq oyadırdı. Amma qurultayla bağlı cəmiyyətdə bir qədər bir tərəfli yanaşmalar var. Bu, bilirsiniz, bir partiyanın daxili işidir. Bir partiya özünün başqanın, məclisin, özünün nəzarət təftiş komissiyasının, öz strukturun, yəni öz maraqlarına uyğun şəkildə təşkil etməlidir. Əgər, məsələn, mənim o marağıma uyğun deyilsə, onlar bunu nəzər almaya bilər bir ilk mərhələdə. Çünki bu partiyanın özünün daxili orqanıdır, daxili orqanların formalaşmasıdır. Bu baxımdan hesab edirəm ki, cəmiyyətdə daha çox müsavat qurultayına olan baskını mən ədalətli hesab etmirəm. Düzdür, ola bilsin cəmiyyətin daha böyük gözləntiləri var. Hələ də, məsələn, düşünürlər ki, Müsavat Partiyası köklü partiyadır və vətəndaş buna özünün o iradəsini ifadə edərək göstərməyə çalışır. Amma mahiyyət etibarilə, bugün əgər sən, bugün mən yəni cəmiyyətdə bu etirazı deyən şəxsləri nəzərdə duram,
o partiya üçün maliyyə yardımı etmirsənsə, onun aksiyalarında iştirak etmirsənsə, onun faktiki olaraq sıralarına dəstək vermirsənsə və ya üzvlərinə, sən çox da uma bilməzsən onunla. Sən durmuşsan kənarda, onu tənqid edərək, orada onu nəzərə almayacaqlar. Onu o zaman nəzərə alarlar ki, o partiyadakı, görsünlər ki, doğrudan da buna bu mövqeyini içərdən bildirənlər mövqe bildirir daha doğrusu. Yəni, müsavatın qurultayı hesab edirəm ki, cəmiyyətdə demokratik seçki mühiti ilə bağlı bir böyük bir nümunə yarada bilməsə də, siyasi partiyalar üçün yaradır. Xüsusilə Yeni Azərbaycan Partiyası üçün, digər partiyalar üçün, iddialı təşkilatlar üçün bir nümunə yaradır ki, ölkədə yəni, demokratik seçki hansı formada keçirilə bilər, xüsusilə partiyalar çərçivəsində. Bu baxımdan əlbəttə müsbət nümunədir. İndi vətəndaşlar, cəmiyyət, Müsavat Partiyasının indiki komandasına, onun indi seçilib formalaşmış rəhbər komandasına dəstək verəcək, verməyəcək, bu gələcəyin işidir. Ölkədə seçki keçiriləndə biz biləcəyik ki, bunlar nə qədər partiyanı cəmiyyətə təqdim edə bildirər, cəmiyyətdən dəstək ala bildirər. Yeri gəlmişkən, mən sosial şəbəkələrdəki müzakirələrdən görürəm ki, cəmiyyətdən heç də belə müsbət təqdir almır Müsavat Partiyası. Ona görə Müsavatın bugünkü rəhbərliyinin üzərinə çox böyük bir iş düşür, əlavə iş düşür ki, həm də cəmiyyətlə işi qursunlar, biraz yumuşaq metodologiya ilə, yəni biraz izah işi apararaq. Burada Müsavat funksionerlərinin özlərinin də görünülməyən qədər belə təcrübəsizliyi, biraz məsələlərə, necə deyək, emosional yanaşması insanlar arasında, xüsusilə müstəqil jurnalistlər, politologlar, başqa partiya funksionerlər arasında o gərginliyə səbəb olmamalıdır. Çalışmalıdır ki, mühiti yumuşaltsın və monolit bir komanda ilə əgər cəmiyyətə təqdim edə bilsə, əlbəttə uğurlu olacaq. Təqdim edə bilməsə, onsuz da Azərbaycan cəmiyyətində hansısa bir siyasi təşkilatdan böyük uğur gözləməyə dəyməz. O ki, qaldı İsa bəyin müdaxiləsi ilə bağlı məsələyə. Mənim müşahidələrim bunu göstərir ki, İsa bəyin müdaxiləsi olmadan da Arif Acılının müsavatdakı seçkiləri bir mənalı şəkildə udmaq imkanı var idi. Çünki 27 ildən artıq çoxdur ki, müsavat İsa bəyin və Arif bəyin çiyinləri üzərində bura qədər gəlib çatıb. İndi bugün uğurlu vəziyyətdədir, uğursuz vəziyyətdədir, mən bunu müzakirə etmək istəmirəm. İndi bundan sonraki dönəm bir mərhələ gəlir, yaxınlaşır. Bu mərhələni də müsavatçılar hesab edir ki, bu iki şəxsin üzərində adlamaq daha doğrular. İndi adlamaq mümkün olacaq, gözəl. Mümkün olmayacaq, bu da cəmiyyət üçün bir böyük itki olmaz. Mənim qənaətim bundan ibarətdir ki, müsavatda İsa bəyin reytingi kifayət qədər yüksəkdir. Amma o çağırış olmasaydı da Arif Acılının da müsavatda qalib gəlmə şansı kifayət qədər yüksəkdir. Nəsimin bəy, əhali siyasi alınması prosesi keçirildi. Çox gizlin deyərdim, çox sirli bir məqam idi bu. Və bunu ümumiyyətlə siyasi alınma adlandırmaq olarmı bilmirəm. Çünki şəxsən mənim çevrəmdə və sosial şəbəkədə tanıdığım insanların 99% siyahiyə alınmıyor. Belə bir fikir var. Bu kampaniyanı nəzərə alsaq ki, külli miqdarda pul xərclənib buna, iflasa uğramış sadəcə olaraq büdcədən pul silinmək üçün keçirilən bir kampaniya adlandırmaq olarmı? Çox sağ olun Elçin bəy. Çox vacib bir mövzuya toxunursunuz, məsələyə toxunursunuz. Mən deyərdim ki, əlbəttə bugün bəlkə ölkədə bir nömrəli öncəlik təşkil edən məsələdir. O olduqca vacib bir məsələdir. Bizim ola bilsin vətəndaşlarımız bunun tam mahiyyətinə varmış. Tamamilə haqlısınız. Mənim özüm də geniş mənada ailə üzvlərimiz 16 nəfərdən ibarətdir. Onun 8-i rayonda yaşayır, 8-i Bakıda yaşayır. Yəni burada valideyn, bacı, qardaş, ailə üzvlərimiz, məsələn, bunlar nəzərdə tuturam. Bizim heç birimiz siyahiyə alınmamışıq. Eyni zamanda biz çox böyük bir nəslin nümayəndəsiyik. Bizim çox sayılı qohumlarımız var. Mən deyərim sizi, bəlkə bir 300-400, yəni belə normal qohumlarım var. Bunların da demək olar ki, mütləq əksəriyyətinə əlaqə saxlamışam, heç birini siyahiyə almayıblar. Eyni zamanda sosial şəbəkələrdə bir status yazdım. Orada da 200-dən çox insan reaksiya verdi ki, onlar da siyahiyə almayıblar.
Yaxşı, bu siyahıyı alma bəs kimdən keçirilibdir? Siz də deyirsiniz. 500 nəfər var. Tamamilə doğrudur. Yəni bunlardan bir nəfər belə siyahıyı alınmayıbsa, artıq deməli bu siyahıyı alınmayıb. Bilirsiniz, bu təkcə ölkə əhalisinin saymamazlıq deyil. Burada çox ciddi bir milli təhlükəsizlik problemi var. Eyni zamanda ölkə başçısının, ölkə prezidentinin iradəsinə qarşı məmurların o qədər nümayişkaranə açıq gəlməsidir ki, bilirsiniz, 2016-cı ilin sentyabrın 7-sində prezident fərmanı ilə prezident fərmanı imzalamışdı ki, 2019-cu ilin 1-10 oktyabr arası əhalinin siyahıya alması həyata keçirilməlidir. Bu da, bilirsiniz, BMT tərəfindən müəyyən edilmiş qaydadır. BMT əslində əhalinin siyahıya alması ilə bağlı bu normanı bütün dövlətlər üçün məcburi norma halına gətirib. Siz xatırlayırsınızsa, 2009-cu ilin ilk siyahıya almasında səhv etmirəmsə 17 sual müəyyənləşdirilmişdi. Sonra bu 26 suala qədər qalxdı və indi hazırda bizim sonuncuda təxminən 52 sual nəzərdə tutulmuşdu ki, əhali buna cavab verməli idi bu suallara. Burada bilirsiniz, əhalinin məşğulluğu, əhalinin yoxsulluğu, əhalinin demoqrafik artımı, azalması, onun yerləşməsi, regionlarda əhali necə yerləşib, milli tərkibi onun müxtəlif baxışları, əmlakı, yəni sosial-iqtisadi vəziyyətindən tutmuş, onun mövcud belə deyək də, o hüquqi durumuna qədər hər şey öz əksini tapır. Təsəvvür edin ki, bunların heç biri nəzərə alınmıyor və bunlar nə üçün yığılır, nə üçün toplanır? Bu informasiyalar gələcəkdə o strateji planlaşdırma üçündür. Bax, indi Azərbaycan hakimiyyəti tez-tez deyir ki, biz iqtisadi islahatlar aparırıq və ya bunu aparmaq istəyirik. Bilirsiniz, bax, buna heç bir məsələni üzərinə gəlmədən bir dənə bu məsələni prioritet qoymaq olar ki, əgər əhalinin bu siyahıya alması ki, var sonuncu, əhali siyahıya alınmayıbsa, o suallar dəqiqləşdirilməyibsə, deməli, deyilənlər həqiqət uyğun deyil. Deməli, sən bu informasiyaları toplamadan, əlində gerçək bu durumla bağlı təhlil edilmiş statistik məlumat yoxdursa, sən necə islahat aparacaqsan? Yəni, regionların inkişafı ilə bağlı danışırsan, vəsait ayırırsan, ayrı-ayrı işlər görürsən. Bilirsiniz, bunlar hamısı göstərdi ki, bu imitasiyadır. Və ən dəhşətlisi də odur ki, məsələn, Azərbaycan hakimiyyəti vətəndaşlara hansısa bir mərhələdə mütəmadi olaraq nə isə doğru demir. Məsələn, bunu biz artıq öyrənmişik. Bilirik ki, xüsusilə televiziyalar vasitəsilə ayrı-ayrı vəzifəli şəxslərin dilindən eşidəndə ki, bu işlər görülür, vətəndaş buna inanmır. Xüsusilə fəal insanların mütləq əksəriyyəti buna inanmır. Bunu başa düşdük ki, bu seçilmiş yanlış bir siyasətdir. Bəs yaxşı, bu məmurlar ölkə prezidentini niyə aldadır? Yəni, bu Statistika Komitəsinin sədri, bilirsiniz ki, həm də Yapım Siyasi Şurasının üzvüdür. Ən azı bunun bir təəssüfkeşliyi olmalıdır ki, bu Tahir Budaqovun bir təəssüfkeşliyi olmalıdır ki, axı mən ölkə prezidentinə niyə yanlış məlumat verim? Bu statistik məlumatları toplayaq, həqiqət olsun onun əlində. O çıxıb başqa şey deyərsə, qoy desin. İndi əgər onun daxili siyasəti gərəyi bunu olduğu kimi ifadə etməmək məcburiyyəti varsa, qoy desin. Amma axı bunun əlində gerçək bir statistik olmalıdır. İndi siz onun əlinə verdiyiniz bu gerçək statistika deyil axı. Yəni, onu niyə pis vəziyyətdə qorursunuz? BMT-nin hesabatları, məhz bu Statistika Komitəsinin hesabatlarına istinadla gətiriləcək. Bax, bu ölkə əhalisinə, Azərbaycan dövlətinə, mən deyərdim ki, birbaşa böyük bir zərbədir. Ölkənin milli təhlükəsizliyinə cavabdeh olan şəxslər, bu məsələyə barmaq arası baxmamalıdır. Bunu rəsmi araçlarına salmalıdır və ölkə rəhbərliyin qarşısında qoymalıdır ki, belə bir aksiya keçirilməyib, sizin bu fərmanınız icra edilməyib. Yəni, bir o qədər ağ şəkildə görünür ki, mənə elə gəlir ki, bu doğrudan da Azərbaycanda mövcud hakimiyyətin, mövcud idarə etmənin iflasın bir addımda olmasının göstəricisidir. Nəzim bəy, Qarabağ Azərbaycandır, nədə? Fikir səsləndi ölkə başçısı tərəfindən və deyim ki, geniş rezonansa səbəb oldu. Hətta Ermənistanda Zerkalı mətbuat orqanının ofisi də hücuma məruz qaldı bununla bağlı.
Ümumiyyətlə, reallığı nəzərə alsaq, bu fikir nə dərəcədə aktualdır və ümumiyyətlə, bunu Paşinyanın dediyi sözə effektiv cavab, gecikmiş də olsa effektiv cavab sayırlar. Yəni, bu həqiqətdirmi? Bilirsiniz, Yelçin bəy, biz Qarabağda ermənilərlə müharibə şəraitindəyik. Ermənilər bizim, Ermənistan dövləti və onun himayətçisi olan Rusiya bizim torpaqlarımızı işğal edib. Orada məskunlaşma həyatı keçirir. Demək olar ki, təbii sərvətlərini istədiyi kimi istismar edir. Və bizim faktiki olaraq, belə deyək, ölkəmizin bir hissəsi tamamilə nəzarətsiz bir əraziyə çevrilib. Biz bilmirik ki, orada beynəlxalq terrorizmin inkişafı ilə bağlı iş gedir, getmir. Biz bilmirik orada beynəlxalq narkotik yəni istifadə olunur, olunmur, yəni bir tranzit olaraq və s. Bununla bağlı, əlbəttə, avqust ayının 5-də Qarabağda Paşinyanın verdiyi bu bəyanata 2 ay sonra ölkə prezidentinin səviyyəsində bu cavabın verilməsi adekvat olsa belə gecikmişdi. Yəni, indi o nöqtənin qarşısına nida deyilərək ifadə edilməsi hesab edək ki, harada bəlkə adekvatdır, amma çox gecikmiş bir yanaşmadır. Mənə belə gəlir ki, heç o cavab verilmədən də, bax o məskunlaşmaya mani olacaq, bizim oradakı sərvətlərimizin istismarının qarşısına alacaq müəyyən addımlar atıla bilərdi dövlət tərəfindən. Dövlətin bu resursları var, bu əlində bu imkanlar var. Mən sizi inandırım ki, çox da böyük vəsait tələb olunmadan elə mövcud Müdafiə Nazirliyi sistemində elə kadrlar var ki, onların vasitəsilə ermənilərin orada rahat yaşaya bilməyəcəyi qənaətini onlara anlatmaq mümkündür. Amma təəssüflər olsun ki, buna gedilmir. Və mən bu baxımdan hesab edirəm ki, bu gecikmiş addımdır. Eyni zamanda Azərbaycan bu ritorika ilə danışmamalıdır düşmənlə. Bu torpaqlar işğal olunub və o azad etmir. Deyir ki, biz Qarabağı Ermənistan hesab edirik, nöqtə. Bunun qarşısında nida yox. Bunu onun əlindən artıq almaq lazımdır, öz torpağına sahib olmaq lazımdır. Hə, buna mani olan amillər varmı? Əlbəttə var. Bu amillərin kənarda axtarmaq lazım deyil, ölkə içindədir. Bunun həlli Azərbaycan cəmiyyətini arxana almadı. Azərbaycan vətəndaşlarını öz arxanda hiss etmədi. Əlbəttə, Ermənistan cəmiyyətində müəyyən qədər o narahatlıq doğurdu. Çünki bu bəyanat bilirsiniz də, bu elə yerdə səsləndi ki, Soçidə, o Valda İsamitində səsləndi. Bu ermənilərdə müəyyən qədər bir təşviş yaratdı. Bunlar hesab etdilər ki, bu Putinin razılığı olmadan belə bir şey səslənməzdi. Çünki səslənirsə, doğrudur, fikrini bildirdi. Tamamilə doğrudur və bu onlarda müəyyən bir gərginliyə səbəb oldu. Amma biz o gərginliklərlə yox, biz problemin həlli ilə bağlı konseptual yanaşma ortaya qoymalıyıq. Təəssüf ki, bu yoxdur. Nəsim bəy, necə düşünürsünüz? Türkiyənin başladığı hərbi əməliyyatları NATO belə deyim, dəstək verdi. Azərbaycan vəziyyətdən istifadə edərək Qarabağa bu həmin hərbi əməliyyatların eynisini təşkil edə bilərmi və NATO buna dəstək verəcəkmi? Bilirsiniz, Yəcəm bəy, bax, 74-cü ildə Türkiyə ordusu Küpərə girən zaman bütün Avropa ölkələri və o ətraf ölkələr hamısı Türkiyəyə embargo qoydular. Çox ağır bir embargoya səbəb oldu Türkiyənin və Türkiyənin oradan çıxmasın bugünə qədər deyirlər. Üstündən 74-cü ildən bura görün nə qədər bir zaman keçdi və Türkiyənin orada artıq möhkəmlənmiş bir rejim var, bir sistem var, oturub yerli əhalinin iradəsini təmin edir və Avropanın mərkəzindədir bu. İndi təsəvvür edin ki, Azərbaycan bir hərbi əməliyyat keçirir. Yeri gəlmişkən elə Türkiyənin özü ilə bağlı da müəyyən bəyanatlar səslənir, qınanılır, amma bu Türkiyəni öz iradəsindən çəkindirmir. Çünki bunun dövləti üçün, bunun milli təhlükəsizliyi üçün sərhədlərində ciddi problem var. Bunu həll etmədən Türkiyə dövləti iflasa gedə bilər. 3 milyon qaçqını var. Tamamilə doğru. Və bu ölüm-qalım məsələsidir Türkiyə üçün. Dünya da anlayır ki, mən gedib orada öləsi deyiləm ki, əgər orada ölməyə hazır olan bir toplum varsa, bir insanlar varsa, bilirsiniz, müharibəni, müasir müharibəni düzdür. Biz deyirik, texnika, müasir o silahlar həll edir. Razıyam bu məsələyə. Amma eyni zamanda ölməyə hazır olan vətəndaş təmin edir. O küçədə gedib döyüşməyə hazır olan, ölümdən qorxmayan vətəndaş, insan həll edir. Türkiyə bunu ortaya qoyubdur.
Yəni bir Avropalı gəlib orada hansısa Suriya üçün döyüşəsə deyil ki, lafına qədər müasir silah verir versin. Afrin əməliyyatında məlum oldu ki, 100 müəyyən edilmiş hədəflər 6 saat ərzində onun 95-i, 96-sı sıradan çıxarıldı. Hansı ki onların qurulması üçün 5-6 il vaxt sərf edilmişdi, o bunkerlərin yaradılması üçün. Bəli. Əgər orada, məsələn, fransız, amerikalı, alman, ingilis döyüşçüləri, əskərləri olsa, bəlkə Türk üçün bir çəkindirici amil ola bilər. Amma indiki halda qətiyyən çəkindirici amil deyil. Eyni məsələ Qarabağla bağlıdır. Qarabağda bu günləri heç bir dövlət demir ki, mənim rəsmi ordum var. Hətta Ermənistan belə demir. Yəni bu faktiki olaraq deyir ki, Qarabağın özünün ordusu var və biz də hesab edirik ki, BMT nizamnaməsi çərçivəsində Azərbaycanın əraziləri işğal edilib, orada antiterror əməliyyatı da keçirilə bilər, ona Azərbaycan dövlətinin tam hüququ var. Eyni zamanda əraziləri işğaldan azad edilməsi ilə bağlı da BMT də bu imkanı verir. Laf götürək ki, Avropa parlamenti qınadı. Olsun da qınasın. Laf onlar desin ki, dinc əhali orada zərər çəkir. Bəs dinc əhali bizim burada 1 milyon qaçqınımız var, zərər çəkmir. Bu qədər insanlar ölüb. BMT-nin qətnamələri var. Qətnamələri var, tamamilə doğrudur. Ona görə hesab edirəm ki, burada Azərbaycanda siyasi iradə bu məsələdə səfərbər olmasa, bu məsələnin həlli yoxdur. Görünür ki, ölkədə bundan bağlı siyasi iradə problemi var və bunun səbəbləri haqqında məncə çox da hələlik bizim dərin təfərrüatlarına bağlı məlumatımız yoxdur. Nəsim bəy, təşəkkür edirəm. Çox sağ olun, vaxtınız sizə. Çox sağ olun, mən də sizə və bizi izləyən insanlara təşəkkür edirəm. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı siyasi ekspert Nəsimi Məmmədli idi. Sağ olun, salamat qalın.